Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xan kəndində qanunsuz rejimin rəhbəri Arayik Arturyan istifa verib. Qafqaz İnfo xəbər verir ki, bu barədə məlumatı Hraparak yayıb. O, bu barədə öz sosial şəbəkə hesabında da məlumat paylaşıb. Bununla yanaşı dövlət naziri Gurgin Harsisyan da vəzifəsindən kənarlaşdırılıb. Sabah öz vəzifəmdən istifa verdiyimi elan edəcəm. Bu yekun qərarı 2 gün əvvəl vermişəm, deyə Arturyan qeyd edib.